Mən Abşeron rayonu təcili yardımında işləyirəm. Yəni bizim hamımızın şikayətimiz var orada. Abşeron rayonu təcili yardımında. Belə bir ki, Mehriban Qaralova, Zakir Qaralovun qardaşı qızıdır, səhv eləmirəmsə. Mehriban Qaralova. Yəni bizim prezidentimizin verdiyi sərəncamı əmrinə görə ki, bu təcili yardımlara artım verilsin. Bu koronavirus COVID-19'a görə yəni hər yerə verildi, bütün Azərbaycanda bütün təcili yardımlara verildi. Yəni bir dənə Abşeron rayonunda bu Mehriban Qaralova olduğuna görə bizdə verilmədi. Arada şikayət edirdik, şikayətimizə baxan yoxdur. Hörmətli cənab prezidentimizə də yazmışam mən saytında, hələ cavab gəlməyib. Yəni çox adam yazıb bizdə işdən hörmətli cənab prezidentimizə ki, Mehriban Qaralova Zakir Qaralovun qardaşı qızı çağırdı yanına, danladı ki, siz də benim artım istəyirsiniz, sizi mən pulsuz işə götürmüşəm, pul almamışam, ona görə şeylədi, ki, bizdə bir dərzə bir nəfər var, ona mənə çox xəbər yollayıb ki, deyin, sakit deyansın. Belə də məsəl üçün Qorəddinin padvanında döydürüm, onu aparım. Yəni, mən də belə fikirləşirəm ki, bizim ölkəmizin yiyəsi var da. Təbibə zəng elədi, təbibi dedi, qlaborasiyonla gəldi, Mehriban xanım, mən ərazə saxlayın. Yəni, biz ona heç nə deyə bilmirik, bizi qoymirik ağzımızı açmağa. Bizə imkan vermir ki, ağzımıza çax sözümüzü deyək. Özü danışır, özü cavab, sual verir, cavabını da verir, sonra deyir, çıxın bayra. Yani başka heç nə bizə məlumat vermir. Deyir ki, gedin oturun yerinizdə. Siz koronavirusla işləməmişsiniz. Necə işləməmişik ki, bizim elə bir ki, hər bir xəstənin evinə gedirik, hər bir xəstəxanaya girib çıxırıq. Bir dəqiqə hal-hazırda iki dənə, üç dənə işçimiz yəni virusa yoluxub. Yəni bir baxan yoxdur bizə. Bizə baxan yoxdur. Bu belə məcbur edir ki, biz cəmaatdan rüşvət yığaq. Yəni bu məsələdə sizdən bir artıq dərəcədə xahiş edirik. Yəni bu məsələdə bizə bir köməkliyi göstərəsiniz. Artımlarımız da hər yerə verildi. Azərbaycanda bütün təcili yardımlara verildi. Bir dənə Abşeron rayonunda verilmədi. O da ki, yəni əmsindən ya əmsi oğuldu, bilmirəm. Yəni dəqiq bilmirəm məlumatı. Zakir Qaralovun mən belə bildiyimə görə qardaşı qızıdır. Yəni ona ümid olduğuna görə verilmədi. Bizim məlumatlar məlumat verilmir. Yəni ki, bu veriləcək, verilməyəcək. Biz də insanıq. Biz də hər evə gəlib girirük. Mən gələm uşaqlarımın yanına. Mən bilmirəm, o getdiyim evdə nə virus gətirirəm bu evimə. Yəni bu artıq təcrübə bu şeydən sizə xahiş edirəm ki, bizə köməkliyə eləyəsiniz.